Salam əziz dostlar, hal-hazırda gördüyünüz kimi bizim qəhrəmanımız Azərbaycan Respublikasının hərbi xidmətinə görə medalla təltif olunmuş Ulu Öndərimiz Heydar Əliyevin gördüyünüz kimi görürsünüz Ələkbarov Arif Ələskər oğlunun həyat yoldaşında hal-hazırda gördüyünüz bu evdə də kirayə yaşayır. Sağ olsunlar ki, həqiqətən də, bax, bu xanımdır. Deməli, Cəfərova Gülnarə, bəyəndik qızı, bax, buradadır. Gördüyünüz kimi, bu da Qubatlı. Qubatlı məcburi köçkü. Bax, gördüyünüz, bax, bu qəhrəmanımızı, həyat yoldaşı. Ələkbarov Arif. Qubatlılar gözəl tanıyır. Anamız müraciət eləmişdi Qaçqınlar Komitəsinin rəhbərliyinə. Sağ olsun Rövşən müəllim ki, bu şəhid ailəsinin qəhrəmanımızı müraciəti nəzərə aldı. Qəhrəmanımızın ailəsinin, gördüyünüz bax bu şəhidimiz Arif qardaşımızda Allah rəhmət eləsin, övladları, dindamış övladları böyüyüb, nəvələri var. Bu anamızın təşəkkürü var, buyur, anam. Deməli, Gülnarə xanım, buyur, eşidirlər siz. Sizi müraciətiniz baxıldı. Yəni, mənə baxıldı. Baxıldı. Yəni ki, sizin yəni ki, müraciətiniz baba ağır durumda yaşamanız nəzərə alındı. Alındı. Buyur. Çox razıyıq. Prezidentə təşəkkür edirəm. Mehriba xanım təşəkkür edirəm. Qaşqın sədrinə təşəkkür edirəm. Görüşən məllimə. Şəhid ailəsinə qiymət verildi. Qəhrəman şəhid ailəsinə, qəhrəman. Bilirsiniz necədir? Bax, bax bu şəhid ailəsinə. Ulu öndərimizin imzasından verilmiş, bax belə bu şəhid ailəsinə, bax gördüyünüz, hərbi xidmətə görə medalla təltif olunub. Ələkbarov Arif, Ələskər oğlunun ailəsinə, baba, anamıza qiymət verildi. Bununla da bağlı bir daha da qaçqın və məcburi köçkünlərin işləri dövlət komitəsinin rəhbərliyinə, dövlətimizə, cənab prezident Ali Başkomandan İlham Heydərov Əliyev anamız biraz kədərlidir, sevincindən kədər ki, bax, bu gördüyünüz bu ağır durumdan bax, çıxardılır, deyil, bax, bu ağır durumdan. Hörmətli birinci vice prezidentimiz Mehriban Arif qızı Əliyevaya, Heydar Əliyev fonduna anamız dəfələrlə müraciət eləmişdi. Sağ olsunlar ki, sizə zəng gəlmişdi. Hardan zəng eləmişdilər? Nə dedilər sizə? Dedilər ki, sansum qayıtdan istəyirsiniz, evdən təmin edəyim. Mən demə istəyirəm. Allah köməklər olsun, sağ olsun rəhbərliyi. Yaqın ki, sizi şəhid ailəsi olduğunuza görə, qəhrəmanımızın ailəsi olduğunuza görə, sizin bəzi o məsələlərlə bağlı o xırda problemlərdə orada nəzərə alınacaq və sizə, yəni ki, ev mənzilinə təmin olunasınız. İnşallah yeni evinizdə Allahın köməkli, yaqın ki, bu tezliklə, bir həftənin 10 gün içində yeni evinizdə qəhrəmanımız Arif qardaşımızın, şəhidimizin ailəsinə sizi inşallah tanış edəcəm nəvələrlə, oğlanlarla, anamızda yuxarı başdan əllərindən öpürəm. Allah xeyrini versin. İnşallah tezliklə Qubatlıda doğma torpaqlarımızda inşallah Arif qardaşımızın nəzarət sahibədəsində inşallah açılışlar edək, məktəblərin açılışları olsun. Nə bilim, küçələrin açılışları olsun. Çünki qəhrəmandır, maraqlanmışam və tam əminliklə də deyirəm ki, həqiqətən də dəyərli qəhrəmandır. O, indi bəzi adamlar var, o deyirlər, bir daha da xeyrini görəsə, xeyirli olsun, evində xoşbəxtçilik var, deyirəm. Allah köməyiniz olsun, Allah sizinlə razı olsun. Allah bütün dövlətimizi qorusun, hakimiyyətimizi qorusun, ölkəmizin rəhbərliyini qorusun. Ölkəmizin rəhbərliyi həqiqətən də şəhid ailələrinə çox-çox böyük təkan verir, dəstək verir. Var olsun dövlətimiz və belə dəstəyini hiss edənlər insan vətənin uğrunda şəhid olmalarda qürurla yedir. Var olun, əllərinizdən öpürəm. Bütün şəhid ailələrinə, mənzilə təmin olunan şəhid ailələrinə hamısına xeyirli uğurlu olsun. Əllərinizdən öpürəm. Var olsun Azərbaycan dövləti. Sağ olsun ölkəmizin rəhbərliyi. Bir daha da qaçqın və məcburi köçkünlərin işlərcə dövlət komitəsinin rəhbəri Rövşən Şükürovlu Rzayevə təşəkkür edir ki, bu ailənin və oradakı komissiyanda rəhbərliyinə Eldar müəllimdir. Ondan sonra orada köməkçi var Rövşən müəllimdir və ümumi şöbənin müdürü Vüqar müəllimdir. Həqiqətən bu ailəyə təkan verdilər və adlarını çəkmədiyim insanların da hamısına da buradan çox sağ olun deyirəm ki, bu şəhid ailəsinə dəstək verdilər.
Var olun, geceniz xeyirə qalsın. İnşallah yeni mənzilinizdə. Oldu bacım, sağ ol, Allah köməyin olsun. Xeyirli olsun, uğurlu olsun. Şu.